Salam hörmətli və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində Qurtluş 90-ın yaxınlığında gözəl, əla təmirli həyət evini təqdim edirəm. Gördüyünüz kimi evin bu formada gözəl xarici görünüşü var. Ev tam hazır, gir yaşa, gözəl bir şəraitdədir. Gördüyünüz kimi baxın bu formada xarici görünüşü var. Həyətan sahəsində 2 maşın tam sərbəst şəkildə daxil ola bilər. Bax burada gördüyünüz kimi ağac gülətməyə yer qoyulub. Həyətində baxın burada kombidir yerdən kürsülüdür. Alt hissəsində zirzəmsi var. Yəni bir sözlə gir yaşa tam hazır bir evdir. Gördüyünüz kimi birinci mərtəbəsində olan dəhlizindəyik. Bax bu formada dəhlizi var. Evin ümumilikdə 4 otağı var. Hörmətli izləyicilərimiz, baxın burada birinci mərtəbədə belə bir mətbəxidir. Mətbəxinin ölçülərini görürsüz, çox geniş ölçülərdədir. İstilik patrekayları qoyulub, evdə e, xaladenik və televizor, yəni çıxarılacaq. Burada baxın belə bir qonaq otaqdır. Gördüyünüz kimi çox gözəl, geniş, işıqlı bir qonaq otağı var. Döşəməsi laminatdır. Evin ümumilikdə 200 kvadrat metr sahəsi var. Burada birinci mərtəbədə olan belə bir Amma otağıdır. Bütün aksesuarları qurulub. Baxıb evin ikinci mərtəbəsinə də yaxından tanış edəcəm. Mərtəbələr arası monolit betondur. Qiyməti də çox sərfəli bir qiymətdir. 95.000 manata gördüyünüz bax bu gözəldir. Satışa çıxarılıb. Yəni real alıcılara qiymətdə endirim olunacaq. Burda baxın belə bir yataq otağıdır. Gördüyünüz kimi yəni bütün əşyalar hazır şəkildədir. 1-ci yataq otağı. Burada 2-ci yataq otağıdır. Gördüyünüz kimi evin dörd bir tərəfi, yəni açıqdır, günəş işığı düşür və nəzəri çatdırmaq istəyirəm ki, evdə hal-hazırda yaşayış var və buna baxmayaraq da ev tox səliqəli şəkildə qalıb. Yəni alan adam burada heç bir xərclə qarşılaşmayacaq. Yəni gir yaşa tam hazır şəkildə olan bir evdir. Qiymətini təklif edirəm ki, qiyməti 95.000 manatdır. Real alıcılara qiymətdə endirim olmayacaq. Baxın burada ikinci mərtəbədə hamam otağı var. Və burada da belə bir balkonumuz var. Bir Gördüyünüz kimi baxmaq olmaz izə düşürsünüz. Təşəkkürlər. Kanalımıza abunə olmağı və videomuzu bəyənməyi unutmayın.